öğrencilər, dəyərli müəllimlər, əziz valideynlər və gələcəyin məsuliyyətini çiyinlərində daşıyan sevimli məktəb yoldaşlarım. Bugün Gələcəyin İşığı FM-in radiosunun efirində səslənən bu verilişi adi bir tarix xatırlatması deyil. Bu efir, cəmiyyətin mənəvi dayanıqlığını müəyyən edən, insan ləyaqətinin qorunmasını əsas prinsip kimi qəbul edən, bərabərlik və hüquq anlayışlarını mərkəzə alan qlobal bir ideyanın sosial ədaləti mahiyyətinə həsr olunmuş düşüncə meydanıdır. Mikrofon arxasında sizinlə birlikdə bu mövzunu elmi, ictimai və insan baxımından dəyərləndirəcək aparıcı, Lənkəran rayonu Mais Mirzəcanov adına Yuxarı Nədi Kənd Tam Orta Ümumtəhsil Məktəbinin 6A sinif şagirdi Mələk Məmmədovadır. 20 fevral Ümumdünya Sosial Ədalət Günü Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasının qərarı ilə təsis edilmiş və 2009-cu ildən etibarən beynəlxalq səviyyədə qeyd olunan mühüm bir gündür. Bu günün əsas məqsədi sosial bərabərliyin təşviqi, yoxsulluğun azaldılması, layiqli əmək şəraitinin yaradılması, gender bərabərliyinin təmin olunması, insan hüquqlarının qorunması və inklüziv cəmiyyət modelinin formalaşdırılması kimi fundamental dəyərlərə diqqət çəkməkdir. Sosial ədalət anlayışı təkcə hüquqi kateqoriya deyil, həm də sosial fəlsəfi, iqtisadi və etik məzmun daşıyan kompleks bir anlayışdır. Elmi baxımdan yanaşdıqda, sosial ədalət cəmiyyətin resurslarının, imkanlarının və məsuliyyətlərinin ədalətli şəkildə bölüşdürülməsini ifadə edir. Bu anlayış ilk dəfə sistemli şəkildə klassik fəlsəfədə Platon və Aristotelin əsərlərində müzakirə olunmuş, daha sonralar isə John Rawls kimi müasir siyasi filosofların nəzəriyyələrində elmi əsaslandırma qazanmışdır. Rawls'un ədalət kimi ədalətlilik konsepsiyası göstərir ki, sosial institutlar elə qurulmalıdır ki, cəmiyyətin ən zəif təbəqələrinin maraqları da maksimum dərəcədə qorunsun. Bu yanaşma bugün bir çox beynəlxalq sosial siyasət sənədlərinin ideoloji əsasını təşkil edir. Müasir dünyada sosial ədalət anlayışı qlobal miqyasda ciddi çağırışlarla üz-üzədir. Dünya Bankının və BMT-nin statistik məlumatlarına əsasən, hazırda dünyada təxminən 700 milyondan çox insan ifrat yoxsulluq şəraitində yaşayır. Təhsil və səhiyyə xidmətlərinə çıxış imkanları regionlar və sosial qruplar arasında ciddi şəkildə fərqlənir. Gender bərabərsizliyi, miqrasiya problemləri, silahlı münaqişələrin yaratdığı sosial uçurumlar sosial ədalətin təmin olunmasını daha da mürəkkəbləşdirir. Bütün bu faktlar onu göstərir ki, sosial ədalət yalnız ideya olaraq deyil, konkret siyasət və pratik mexanizmlər vasitəsilə həyata keçirilməlidir. Azərbaycan Respublikasında sosial ədalət prinsipi konstitusiyada təsbit edilmiş əsas dəyərlərdən biridir. Dövlət siyasətinin prioritet istiqamətlərindən biri əhalinin sosial rifahının yüksəldilməsi, həssas təbəqələrin müdafiəsi və bərabər imkanların yaradılmasıdır. Son illərdə həyata keçirilən sosial islahatlar, əmək haqlarının və pensiyaların artırılması, sosial müavinətlərin əhatə dairəsinin genişləndirilməsi, şəhid ailələrinə və müharibə iştirakçılarına göstərilən dövlət qayğısı, sosial ədalətin pratik təzahürləri kimi qiymətləndirilə bilər. Bu tədbirlər cəmiyyətin sosial sabitliyinin möhkəmləndirilməsinə və ictimai etimadın artırılmasına xidmət edir. Sosial ədalətin mühüm sütunlarından biri də təhsildir. Elmi araşdırmalar sübut edir ki, təhsilə bərabər çıxış imkanları olan cəmiyyətlərdə sosial təbəqələşmə daha zəif olur və iqtisadi inkişaf daha dayanıqlı xarakter daşıyır. Məktəb yalnız bili götürən bir institut deyil, eyni zamanda sosial bərabərlik, qarşılıqlı hörmət və məsuliyyət hissinin formalaşdığı mühüm bir mühitdir. Biz şagirdlər üçün sosial ədalət anlayışı sinif odağından başlayır. Bərabər münasibət, obyektiv qiymətləndirilmə, hər bir fərdin potensialına hörmət, əmək bazarında sosial ədalətin təmin olunması da xüsusi əhəmiyyət daşıyır.
Beynəlxalq Əmək Təşkilatının məlumatlarına görə, layiqli əmək anlayışı yalnız məşğulluğu deyil, təhlükəsiz iş şəraitini, ədalətli əmək haqqını və sosial təminatları da əhatə edir. Sosial ədalət prinsiplərinə əsaslanan əmək siyasəti həm iqtisadi məhsuldarlığı artırır, həm də cəmiyyətin sosial harmonisiyasını qoruyur. Əks halda, sosial bərabərsizliyin dərinləşməsi sosial gərginliyə və uzunmüddətli iqtisadi problemlərə səbəb ola bilər. Sosial ədalət eyni zamanda insan layiqətinin qorunması deməkdir. Bu anlayış hər bir fərdin irqindən, cinsindən, dilindən, dini inanclarından və sosial statusundan asılı olmayaraq bərabər hüquqlara malik olmasını nəzərdə tutur. Hüquqi dövlət anlayışı məhz bu prinsip üzərində qurulur. Hüququn aliliyi təmin olunmadığı cəmiyyətlərdə sosial ədalətdən danışmaq mümkün deyil. Ona görə də hüquqi savadlığın artırılması, vətəndaş məsuliyyətinin formalaşdırılması sosial ədalətin dayanıqlı olmasının əsas şərtlərindən biridir. Gənclərin sosial ədalətin təşviqində rolu xüsusilə vurğulanmadır. Statistik tədqiqatlar göstərir ki, sosial məsuliyyətli vətəndaş, mövqeyi formalaşmamış gənclər cəmiyyətin transformasında aparıcı qüvvəyə çevrilir. Könüllülük fəaliyyəti, ictimai təşəbbüslər, sosial layihələr gənclərin bu sahədə fəal iştirakını təmin edir. Bizim üzərimizə düşən vəzifə yalnız mövcud problemləri görmək deyil, həm də onların həllindəki aktiv mövqe tutmaqdır. Sosial ədalət anlayışı gələcəyə yönəlmiş strateji baxış tələb edir. Dayanıqlı inkişaf məqsədləri çərçivəsində sosial bərabərlik əsas prioritetlərdən biri kimi müəyyən edilmiş, təhsil, səhiyyə, ətraf mühitin qorunması və sosial müdafiə sahələrində həyata keçirilən kompleks tədbirlər yalnız bugün üçün deyil, gələcək nəsillər üçün də ədalətli cəmiyyətin formalaşmasına xidmət edir. Bu baxımdan sosial ədalət nəsillərarası məsuliyyət anlayışı ilə də sıx bağlıdır. Hörmətli dinləyicilər, bugün Ümumdünya Sosial Ədalət Gününü qeyd edərkən biz yalnız beynəlxalq təqvimdə bir tarix xatırlamırıq. Biz cəmiyyət olaraq hansı dəyərlərə söykəndiyimizi, gələcəyi hansı prinsiplər üzərində qurmaq istədiyimizi yenidən düşünürük. Sosial ədalət abstraktlı bir anlayış deyil. O gündəlik davranışlarımızda, münasibətlərimizdə və qərarlarımızda öz əksini tapmalıdır. Ədalətli cəmiyyət yalnız qanunlarla deyil, vicdanla da idarə olunur. Gələcəyin işığı FM radiosunun efirində səslənən bu verilişi yekunlaşdırarkən ümidlə demək istəyirəm ki, sosial ədalət ideyası hər birimizin daxili mövqeyini çevirdikdə cəmiyyətimiz daha güclü, daha dayanıqlı və daha insani olacaq. Hər bir fərdin səsinin eşidildiyi imkanların ədalətli bölüşdürüldüyü bir gələcək naminə düşünmək və çalışmaq bizim ümumi məsuliyyətimizdir. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, əmin-amanlıqda qalın və ədaləti, gələcəyi inamınızı və heç vaxt itirməyin.